Ermənilər yazılı mənbələrində Almaniyanın böyük bir hissəsinin onlara aid olduğunu sübuta getirməyə can atıblar. Düşmənin bu iddiası Musa Kalankatlının Alban tarix əsərindən qaynaqlanır. İllər boyu tarixi satılaşdırmaqla ömrünü keçirən ermənilər indi də Qarabağın ermənilərə aid olduğunu və Dağlıq Qarabağda, eləcə də ətraf ərazilərdə azərbaycanlıların heç vaxt yaşamadıqlarını, sonradan köçürüldüklərini iddia edirlər. Azərbaycan ərazilərində aparılan arxeoloji qazıntılar ermənilərin Azərbaycan torpaqlarına olan iddialarını tamamilə yararsız olduğunu sübuta yetirir. Elə ermənilərin istinad elədiyi əsərə biz də istinad eləsək, Musa Kalankatının Alban tarix əsərinə, həmin əsərdə belə bir fakt var ki, erməni katolikosu Qarqar çayın sahilinə gəldi və oradakı əhali ilə öz tərcüməçisi Benyaminin vasitəsilə danışdı. Buradan belə bir sual çıxır. Əgər Qarabağda yaşayan Qarqar-Gərgər tayfaları, hansı ki eradan əvvəl 3-2 minillikdən həmin ərazidə yaşayırdılar, burada yaşayan tayfalar, xalqlar, əgər erməni idisə, onda erməni erməni ilə niyə tərcüməçinin vasitəsilə danışırdı? Belə saxtakarlıqlar təkcə əsərdə yox, arxeoloqların apardığı qazıntı zamanı da ortaya çıxıb. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutu Şöbə müdürü Arif Məmmədov deyir ki, hətta 1989-1990-cı ildə Goranboy rayonunun indiki Meşəli, əvvəllər isə Xarxabud kəndində qazıntılar apararkən erməni alimlərinin saxtakarlıqlarının şəxsən özü şahid olub. Həmin əraziyə çatanda erməniləri Karapetyan ata oğul, iki Karapetyanları həmin ərazidə mən abidənin, həmin o Meşəli məbədində abidənin üzərində saxtalaşdırma işləri apararkən gördüm. Həmin abidə sırf Alban abidəsidir. Orada Alban yazıları ilə onun erməni hərflərinə oxşarlaşdırılması, yəni müəyyən qədər uyğunlaşdırılması tam şəkildə aydın bilinir. Yəni bilinir ki, hansı hərfin hansı hissəsi daha əvvəl yazılıb, hansı hissələrdə isə sonradan saxtalaşdırmalar aparılıbdır. Əslində isə gəlin tarixə, özü də ki, saxtalaşdırılmayan tarixə bir qədər nəzər salaq. O zaman görərik ki, ermənilərin tarixi olub. Özü də ki, necə? Makedoniyalı İskəndər eradan əvvəl 324-cü ildə İranın Sur şəhərini tutduqdan sonra oradakı Fars qızlarının Yunan əskərləri ilə evlənməsinə göstəriş verir. Burada Makedoniyalı İskəndərin əsas məqsədi ondan ibarət olur ki, gələcəkdə Farslarla Yunanların qanını bir-birinə qarışdırsın ki, o Yunanlardan olan uşaqlar gələcəkdə öz atalarına qarşı çıxmasınlar. Ancaq bundan sonra vəziyyət dəyişir və vəziyyət dəyişəndən sonra o uşaqlar dünyaya gəlir. Artıq vəziyyət dəyişdiyinə görə həmin uşaq nə Farslar yaxın durmurlar, nə də Yunanlar yaxın durmurlar. Bax, buradan belə bir nəticə çıxır ki, ermənilər Farslarla Yunanların qarşılığından əmələ gəlmiş olan bir qaraçılardır. Bəlkə elə bu səbəbdən də Farslar və Yunanlar digər türk dövlətlərinə fərqli olaraq erməniləri müdafiə edir. Belə çıxır ki, qan çəkir. Pərvin İsmailova, Vüqar Məmmədov, Space.